1991-ci il. Müdafiə döyüşləri. SSR mərkəzdə hakimiyyətin zəifləməsi ilə 1988-ci ildən yenidən baş qaldırmış erməni separatizmi Dağlıq Qarabağ Ermənistanə birləşdirmək məqsədi ilə Azərbaycanlı əhaliyə qarşı terror üsulları tətbiq etməklə SSR hakimiyyəti ilə silahla qarşıdurmaya qalxmışdır. SSSR daxili qoşun qüvvələrinin 5 alayı Dağlıq Qarabağ blokadaya salmış, pasport rejimi yaratmış, əhalidən ov və digər silahları yığmışdı. SSSR dağılan kimi bu alayların silah, sursat, texnika, rabitə vasitələri və digər hərbi təyinatlı əmlak Dağlıq Qarabağda qaldı və Ermənlərə təhvil verildi. Ermənlər Azərbaycan əhalisi olan kəndlərə silahlı hücumlara başladı. Ermənilər Azərbaycanın hava məkanına soxularaq Azərbaycan ərazisi dərindliyində yerləşən Dağlıq Qarabağ Ermənlərini iqtisadi dəstəkləmək və terrorçu silahlı dəstələrə silah, sursat və yanacaqla təmin etmək məqsədi ilə Ermənistan Respublikası ərazisindən Dağlıq Qarabağın erməni əhalisi yaşayan iri məntəqələrə vertolyotlarla qeyri-qanuni hava reysləri həyata keçirməyə başladı. Dağlıq Qarabağdakı erməni separatçıları Qarabağ ərazisindəki yolları bağlamışdı. Yeni müstəqillik əldə etmiş Azərbaycan hakimiyyəti Dağlıq Qarabağda ermənilər tərəfindən mühasirədə saxlanılan, daimis silahlı hücumlara məruz qalan Azərbaycanlı əhalini vertolyotlarla hava yolu vasitəsilə təmin etmək məsuliyyətində qalmışdı. Dağlıq Qarabağ üçün xüsusi təyinatlı milis qüvvələri də bu yolla təmin edilirdi. 30 oktyabr 1991-ci il tarixində Düşmənin vahid komandanlıq altında birləşdirilmiş qüvvələri planlaşdırılmış, xəritə üzərində işlənmiş 2.5 kilometr dərindlikdə, yaxın və növbəti tapşırıqları olan döyüş əmri ilə verilmiş ilk hərbi əməliyyatını gecə hücumu ilə keçirdi. Ümumi sayı 87 döyüşçü olmaqla, 11 silahlı dəstə gecə qaranlığında toplanıb, 11 nəfər ehtiyatda saxlanmaqla Hadrud rayonunun Tuq kəndinə yerləşən xüsusi təyinatlı polis dəstəsinin qərargahına hücum edərək kəndi zəfət etdi. Tərkibində Xocavənd rayonunun yerli erməni əhalisindən, Ermənistan Respublikasından, erməni terrorçu və millətçi təşkilatlarından fədailəri, Amerika, Lüban kimi xarici dövlətlərdən gəlmiş ermənlər olan dəstə, Xocavənd rayonu ərazisindəki Azərbaycanlı kəndlərini hərbi əməliyyatlar keçirməklə zəfət etdi. Bu faktı araşdırmaq üçün təyin olunmuş dövlət komissiyasını daşıyan Azərbaycan vertolyotu Qaraqənd çəmənində hava hədəfi kimi vuruldu. Düşmən 1991-ci ilin payızında Şavmian rayonu ərazisində bir neçə hərbi əməliyyatlar keçirdi. Murov dağının şimal ətəklərində yerləşən erməni silahlı dəstələri birləşib bir neçə istiqamətdə zərbə endirməklə gecə hücumları etdi və manaşit erkər buzluq kəndlərini zəbt etdi. Ağdərə rayonu ərazisində yerləşən 9 erməni silahlı dəstələri vahid komandanlığın altında birləşib, hədəfləri ardıcıl ələ keçirilməsi ilə 12 kilometr dərinliyində hücum əməliyyatı keçirdi. Bu əməliyyatlar zamanı yaşayış məntəqələri deyil, ərazinin komanda hakim yüksəklikləri Və vacib taktiki əhəmiyyətli obyektlər ələ keçirildi. Azərbaycanlı yaşayış məntəqələrinin müdafiəçiləri ciddi müqavimət göstərə bilmədi və mövqelərindən çəkildi. Lakin düşmən onları təqib edərək özlərini bərbə etməyə imkan vermədi və bir neçə yaşayış məntəqəsini ardıcıl olaraq zəbt etdi. 22 yanvar 1992-ci ildə Düşmən 26 silahlı dəstənin qüvvəsini toplayıb Xankəndi yaxınlığındakı Kərkizahan kəndinə hücum etdi. 2 dəstəyə bölünən düşmənin bir dəstəsi yandan keçməklə kəndi müdafiə edən könüllü yerli özünü müdafiə və xüsusi təyinatlı polis dəstəsinin arxasına keçdi. Eyni zamanda iki istiqamətdən, arxadan və cəhpədən zərbə endirən düşmən kəndi işğal etdi. 10 fevral 1992-ci ildə Aşkaran rayonu ərazisindəki erməni silahlı bölmələri, Malıbəyli və Quşçular yaşayış məntəqəsindəki yerli polis və xüsusi təyinatlı polis dəstələrinin mövqelərini və tərkibini müayinə etmək məqsədi ilə döyüş keşfiyyatı keçirdi. Məntəqələrin yalnız azsaylı xüsusi təyinatlı polislə mühafizə etdiyini aşkar edən düşmən, növbəti gecə polisin blokpostlarına hücum edərək qətillər törətdi və yaşayış məntəqələrini ardıcıl olaraq zəbt etdi. Bundan sonra Xocalı şəhəri Erməni yaşayış məntəqələri əhatəsində mühasirədə tək qaldı. Ermənilər gözlənməzlik və başqın elementlərindən faydalanmaq məqsədi ilə əməliyyatları sutkanın gecə zamanına planlayır və gecə qaranlığında həyata keçirirdi. Rəqibin idarəetmə məntəqələrinə zərbə endirməklə rəqibin kömək ala biləcək kommunikasiyaların öncədən nəzarətə götürülməsi Rəqibin əsas zərbəni müəyyən etməsinə çətinlik törədə. Eyni zamanda bir neçə istiqamətdən hücum, vacib əhəmiyyətli obyektlərin və komanda hakim yüksəkliklərinin ələ keçirilməsi ilə rəqibi əlverişsiz vəziyyətə salaraq müqavimətini qırmaq, təqib edərək əlverişli mövqelərdə möhkəmlənməsinə və qüvvəsini bərpa etməyə imkan verməyərək məhv etmə Rəqibi çaşbaş salmaq və müqaviməti tez qırmaq məqsədi ilə müdafiə qüvvələrini devrələyərək zərbəni rəqibin cinahlarına və arxaçına endirilməsi, rəqibin müdafiə əzmini sarsıtmaq və geri çəkilməyə təhrik etmək məqsədi ilə dəhlizin saxlanılması kimi hərbi hiylə və taktiki fəndlər tətbiq edilərək praktiki döyüş tədribəsi toplanmışdı. Bu ümum sayı 6000-dən çox Erməni ekspedisiya korpusunun tərkibində bir motoratıcı alay, alaya bərabər 5 piyada silahlı dəstə və Ermənistan Respublikasından, erməni terrorçu, millətçi və siyasi təşkilatlarından fədailər, Amerika, Lüban kimi xarici dövlətlərdən gəlmiş ermənlər olan silahlı dəstələr var idi. Bu silahlı qrup zirhli texnika və hava hədəfləri ilə mübarizə aparma qabiliyyətinə malik idi. 26 fevral 1992-ci ildə Erməni ekspedisiya korpusu və silahlı fanatik dəstələr Azərbaycan əhalisinin yaşadığı Xocalı yaşayış məntəqəsi ətrafında 4 rayonda toplandı və hücum mövqelərini tutdu. Ermənilər hücumdan öncə şəhər əhalisi və 166 nəfərlik mühafizə dəstəsinə psixoloji təsir göstərərək səs gücləndiriciləri vasitəsilə Ağdam istiqamətində yolun açıq olacağını elan etdilər. Və yol üzərində fanatik dəstələrdən pusquklar quraraq hərbi hiylə tətbiq etdilər. Düşmən gecə qaranlığında bütün istiqamətlərdən hücuma keçdi. Erməni heyləsinə aldanan sadəlif insanlar yaşayış məntəqəsini tərk etdilər və açıq sahə üzərindəki qayalıqlarda onları gözləyən pusquya girdilər. Düşmən əməliyyat niyyəti ilə nəzərdə tutmuş silahsız insanları amansızlıqla qətlä yetirməklə yanaşı vəhşiliklər törətdi və Azərbaycanlılarda dəhşət yaratdı. Ermənlər aeroportu və Xocalı şəhərini zəbt etdilər. Bu hücum Azərbaycanda hakimiyyət böhranına səbəb oldu. Erməni ekspedisiya korpusu Ermənistan Respublikası ilə hava əlaqəsi yaratdı və özünün təminat məsələlərini həll etdi. Xocalı əməliyyatında Rusiya Federasiyasının 366-cı mənzil atıcı alayının hərbi texnikası və silahlarının ermənlərə təhfil verilməsi 7 mart 1992-ci ildə bu alayın şəxsi heyətinin vertolyotlarla Gürcüstan'a daşınması ilə rəsmiləşdi.